فاسألوا أهل الذكر إن كنتم لا تعلمون بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على رسولنا محمد وعلى آله وصحبه أجمعين اللهم علمنا ما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما وعملا واخلاصا يا رب العالمين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني فقه قولي الحمد لله Bizlər mömin, Müslüm, Allah rəsulunun ümməti, özünə Quran endirilmiş ümmətdən olmağa Allah tərəfi ihsan eldi, elhamdülillah. Bunun üçün Allahu Əzə və Cəlləyə hamdimiz, şükrümüz sonsuzdur. Və bu gün də elhamdülillah ki, batil bir şeyisindən deyil, boş bir şeyisindən deyil, Allahın və rəsulunun razı qalmadığı bir şeyisindən. Allahın müvəffəq kılması ilə, töhfə verməsi ilə Allahu Əzə və Cəllənin kitabını anlamağa, təhsil etməyə və onunla əməl etmək üçün bu gün bura yığılmışıq. Allahın əziz və gəlin kitabını sadəcə qəvəsanlıqlarda oxunmaq üçün, yas yerlərdə oxunmaq üçün, məclislərdə oxunmaq üçün sadəcə bunun üçün deyil. Bəli, Allahın əziz kitabının hər hərfinə qarşılıq səbəb var. Allahın kitabını oxunan da ona nur elinər. Amma əsas məqsədlə də Allahın kitabında mömin onunla əməl eləsin, oxusun və əməl eləsin. Amma bu gün təəssüflər olsun ki, Allahın kitabını oxuyuruq, amma anlaya bilmirik. Anlaya bilmədiyimizdən dolayı bizim qəlbimizdə təsiri az olur. Və bu gün də Allahın vəfaq qıldığı qədər inşallah Faten surəsindən bəhs etmişdik biraz. Sonra Baqara surəsinin ilk ayəsi, hansı əliflənməy? Və Baqara surəsini inşallah davamını bu gün anlamağa cüzümüz çatdığı qədər çalışacağıq inşallah. Allahu Əzə və Cəllə Baqara surəsinin iç ayəsində möminlərdən bəhs elədi. Ki onlar əbilər elə nə? Yaqın olaraq iman gələr. Axirət gününə yaqin olaraq iman gələr. Allahın onlara verdiklərindən infaq edirlər. Onlar həm Qurani-Kərimə Hamda bundan əvvəlki endirilmiş olan kitablara iman gətirdilər. Və bunlar həqiqi möminlərdir. Onların axirətə doğru zərrə qədər şübhələri yoxdur. Axirətə, ölməkdən sonra dirilməyə, məhşərə, cənnətə, cəhənnəmə, Allahın huzuruna hesab verməyə möminlərin zərrə qədər şübhəsi yoxdur. Şübhəsi olmadıqlarından dolayı bunların yəqininin səmasıdır ki, bunlar bu gün əməl eləyirlər. Qarşılığını Allahdan gözləyəcək. Allah təala buyurur ki, "Olar ki, Allahın ona verdiyindən başqalarına ihsan eləyən, axirət günündə qurtulanlar olar, fələhə çatanlar olar." Amma İslam'a üz çevirən, İslamı aşağı görən, Allahı eş yoxmuş kimi rəftar eləyən, Allah rəsuluna iman eləməyən, imanla sizə tabe olmayan, buna gəldikdə isə Allah təala buyurur: "Müminlərin vəsfilədi Allahu əzə və cəllə, onlara çıfəllər vəsfiləyəcək." ondan sonra da munafiqləri. İnnellezina kəfru. O cafirlərə gəldikdə, o İslam'a düşmənlik edənlərə gəldikdə, o Allah və Rəsulunu inkar edənlər, qəbul eləməyənlərə gəldiklər. O Allahı buraxıb da putlara səyiş edənlərə gəldikdə, o da günəşə, e, aya, ulduza səyiş edənlərə. Halbuki onlar da məxluqdur. Onların bir Xaliqi var. Xaliqi tərk edib də məxluqa üçün ita itaat edənlərə gəldikdə, İnnellezina kəfru. Səbəun alayhimdir. Onlara eynidir. Onlara fərq eləməz. Ne fərq eləməz anzar tahum. İstərsən onları xəbər vermək ilə qorxut, əmləm tunvirhum. İstərsən onlara inzar eləmə. Yəni inzarın demək həm elan mənası var, həm də təxfif mənası var. Yəni həm onları xəbərdar etmək və bununla bərabər qorxutmaq mənasında. İnzarın. Həm Allah rəsulullahə sallallahu əleyhi və səlləm xəbərdar edir, həm də Allahın çox çətin bir əzabının olmasından qorxudur. Allahın Resulü sallallahu aleyhi ve sellem âləmə nə rahmet olaraq göndərilmişdi və Allahu əzəvəcəllərin onun üzərinə bir məsuliyyəti olduğundan dolayı Allahın ona göndərmiş olduğu vahiyi insanlara çatdırma vəzifəsi olduğundan dolayı özünü çox məsul hiss elirdi. Və çox mərhəmət, şəfqətli olduğundan dolayı da bütün insanların hidayətə yönəlməsini, ona tabe olmasını və dünyada və axirətdə qurtulmasını Allah Resulu çox istəyirdi. Bunun üçün Allah Resulu özünü çox xəlaq edirdi, yəni çox çalışırdı. Gecə və gündüz Leylan mana ha. İnən-nəzinin kəfrə səvaun aləyhim əənzərtəhum əm ləm tənzirəhum lə yəminun. Onlara fərq eləmir. İstərsən onlara gecə və gündüz təbliğ elə, çatdır, inzar elə, istərsən çatdırma, onlara fərq etməz. Lə yəminun. Onlar iman etməyəsidlər. Lə yəminun. Çünki onların İslam'a qarşı meynilliyi yoxdur. Ki Allah təala buyurur: "Fələn məzəqə əzəqəllahu qulubəhum." Onlar İslam'a üz çevirdilər. İslamı aşağı gördülər. Cərizlik gördülər. Nəyləri nəyləri önə aldılar? İslamı arxaya attıqlarından dolayı Allahu Azza ve Celle də onları bıraxdı öz başlarına. Çünki Allahın onlara ehtiyacı yoxdur. Onlar dəlalət üzərində ayaqları sürüşdü getdi. Fələm mənzəq və əzəq Allahu qulubuhum. Allah da Allahın Allahın gəflərini haqq yolundan sürüşdürdü yəni. Allah təala buyurur ki: "Əmləm tunziruhum la yu'minun." İstər onlara təbliğ elə, gecə və gündüz istər eləmə. Onlar iman eləməyəsidilər. Niyə? Çünki khatam Allahu ala qulubihim. Çünki Allahu Azza ve Celle onların gəflərini möhürlədi. Onların qəflərinə xətim vurudu. Nə onların artıq hidayət girməyəsi də onların qəflərinə, nə də onların qəflərinə küfr çıxmaması da artıq. Khatam Allahu <laughs> ala qulubihim və ala samihim. Fə onların qulaqlarına. Əslində burada qəlt mənası ağıl mənasıdır artı. Yəni nə onların qəfləri hidayəti qəbul edəmaz, nə də zehinlərini bunu anlayazlar. Khatam <laughs> Allahu ala qulubihim və ala samihim. Həm qulaqlarına. Allah təala möhürlədi. Yəni sən onlara anladarsan Allahın böhlüyünün, əzəmətini, İslamı, şəriəti amma o bunu eşitməzdikdən gələr. O bunu eşitməz, dərk eləməz nə dediyini. Yəni üst səvirə gedirsən, sən başqa şeylərdən danışırsan yəni. Sən nə ağıl danışırsan. Və alə əbsarihim. Və Allah onların gözlərinə də rışəva, örtü örtdü. Onlar batıldan ayrılıb haqqı görməzlər. Və alə əbsarihim rışəva. Onlar həmin qalın olan örtüdən Her deden hakkı görebilmezler. Ve batılın üzerinde dalıp cederler. Ama Allah'a olsun ki görün. Allah bize ne büyük bir nimet verip ki. allah Teala bizleri bunlardan eylemeyip. Hakkı görmeyen, hakkı işitmeyen, hakkı anlamayanlardan eylemeyip. Elhamdülillah bizi semi'ne ve ata'ne, işittih ve iman ledih ve ita'et ledih diyenlerden eyleyildi. Elhamdülillah. Bizi şeriata kuzağa sanılardan eyleyildi. Öz dönlerinden yok. Bu Allah'ın tufuk vermesi inandı. Bu Allah'ın ihsanı ve ikramı inandı. Biz öz emelimizden değil yani. Allah tələbizəmə fəqəl elhamdülillah. Biz put pərəstlərdən də ola bilərdik. Haş pərəstlərdən də ola bilərdik. Yahudilərdən də ola bilərdik. Amma elhamdülullah Allah təala bizi həm dünyada, həm də axirətdə saadətə qovuşan qullarından elədi, möminlərdən elədi. Bu Allahın böyük bir ikramıdır. Wa ala absarihim gishaba. Onların gözlərinin önündə də örtü var deyir. Wala hum azabun azim. Onlara Allahu azza ve celle axirətdə böyük bir əzab hazırlayıbdı. Allahın böyük dediyi çox dəhşətlidir. Azim dediyi, əzəmətlidir deyir. Böyük dediyi bizim təsəvvürümüzə Xəyalımıza gətirməyəcək bir qədər böyükdür. Walahum azabun azim. O zaman bu gün İslamə hərbəsan düşmanlıq eliyən, özünün İslamın İslamə nisbətiləyən, möminlərə əzab verən, başlarını bombayaqdıran, övladlarını öldürən, onları açsız buraxan kəfirlərə gəldikdə, yahudilərə gəldikdə walahum azabun azim. Onlarsın böyük bir əzab var. Onlar əməllərinin qarşılığını boş qaldığını zənnələməsinlər. Walahum azabun azim. Allah möhlət verir amma ehmal eləməz. Allahın əzabı ansızın gələr deyir. Biz onları gecə yataqlarına nə üçün yaxladıq? Gecə ailələrinə bir yerdə üçün yaxladıq. Küfrülləri üzərindəyikən, günahlar üzərindəyik Allah təala biz onları yaxladıq deyir. Və bunun da əsərləri yer üzərində var. Və Allah təala 2 ayədə kəfirləri burada bəhs eləyir. Kəfirlərin qısa olaraq. Ki kafir onsuz da kafirdir. Kafirin kafir olduğun mömin bilir və onun kafir olduğunu qəbul eləyir və ondan kafir kimi ondan muamle eləyən, yani. kəfirə kəfir olaraq muamale eləyir. Amma kəfirlərdən daha təhlükəli olan munafiqlərdir. Munafiqlər kəfirlərdən daha təhlükəlidir. Ki Allah Azza ve Celle bunları 15 ayədə səyf eləməmişsə. 15 ayədə bu onların vəsiflərini bəhs eləyir. Niyə? Çünki bunlar müsəlmanların içərisində olur. Özləri müsəlman kimi göstədir, amma arxada onların ayağının altına qazır. Onları arxadan vurur. Ona görə Allah Azza ve Celle munafiqlərin sifətlərini daha da bəhs eləyir. Ki möminlər də kimin haqq üzəri olduğunu, kimin munafiq olduğunu Təsbit eləyib onlardan uzaq dursun. Ki Allah təala buyurur: "Və mennə nəsə məyəqul əmənnə billahi və bil-yevmil-ağiri və məhüm bimü'minin." İnsanların bəziləri var ki, onlar deyirlər ki, biz də Allah'a iman gəlirik. Biz də axirət gününə iman gəlirik. Amma bu sadə dillərindədir. Qəlblərində deyil. Bəli onlar ağızda müsəlman üzdə. Amma onların qəlblərində küfrü saxlayıblar. Onlar imanı dilləri ilə ortaya qoyur, küfrləri qəlblərində gizləyirlər. Niyə bir mənfəətdən dolayı? Hər hansı bir dünyəvi bir mənfəətdən dolayı Bəli, onlar axirətə iman eləyirlər, amma Allah təala buyurur ki, və məhumu bimüminun. Onlar axirətə iman eləmiyiblər. Onlar özünə mömin, müsəlman deyirlər, amma xeyr, onlar müsəlman deyillər. Niyə? Çünki onlar dillərində deyirlər, iləhə illallah deyirlər, amma qəlbləri kəsməyibdi bu. Ta bunların bu imanı bunlara fayda verməyəsi idi. Birinci sifətləri nədir? Və mena nas men yaqul amennə billah və bil-yevmil-axir və məhumu bimüminun. Onlar ağızda deyirlər ki, biz Allah'a, axirət günə iman gətirdik. Amma anası nə buyurur? Xeyr, onlar iman eləmiyiblər. Baş keşfət elə nədir? Yüxadîun Allaha valləzîna âmanu. Onlar elə zənn edirlər ki, Allahı və Allaha iman eləyənləri aldadırlar. Yüxadîun Allaha valləzîna âmanu. Amma Rəssuluna buyurur: "Və məxta'ûna illə anfusuhum." Onlar sadəcə özləri özlərini aldadırlar. Onlar elə zənn edirlər ki, müsəlmanan isəsim müsəlman kimi gəzməklə, özlərini əhl-i immandan göstərməklə onlar Allahı və Rəsulunu və Müminlərimi aldaddılar. Xeyr, onların bu əməlləri insanların içərisində bəli, müsəlman, müsəlman kimi olur. Müsəlmanlardan ayrı qaldığı zaman müsəlmanlıqdan bir onun bir əsər olmur. Sanki Allah və Rəsul yoxmuş kimi əməl eləyir, tək qaldığı zaman. İnsanların içərisində namaz qılıb, evində ikən tək qalan, namaz qılmayan adam xalis munafiqdir. İnsanların içərisində uzun oruç tutmuş kimi göstədib, evə gedən kimi, orada-burada yeyən xalis munafiqdir. Bunlar munafiqlərin ən tək özləridir. Bunlar özləri özlərini aldadır, başqalarını aldatmır. İnsanların içərisində fərqli olub da evində fərqli olan adam bunun naməniqliyi əlaməti var. Xalis münafidir, amma əlaməti var bunda. Yuhadi'un Allah vəlləzina amanu və ma yaxta'un illa anfusuhum və ma yesh'urun. Fə bunlar elə cahlidilər ki, elə anəkordular ki, cəhalətlərindən dolayı özləri özlərini aldatdıqlarını belə hissələmədilər. Elə bilər də doğru yoldanlar. Xeyr, başqa sifətləri. Allah təala buyurur: Fi qulubihim maradun. Onların qəlbində bir xəstəlik var. Onların imanı sağlam deyil, onların imanı çürükdür. Fi qulubihim maradun. Onlar xəstədirlər. Fazadahumullah marada. Allah onların xəstələrini daha da artırdı. Munafiqler Məkkədə olmadı. Nərdə baş verdi munafiqlik? Mədinədə. Çünki niyə? Məkkədə sağlam müsəlmanlar var idi. Ki zəngin, fəqir. Usab bin Ömər radiyallahu məsələn. Zəngin bir ailənin övladı idi. Amma Allahu əzə vəcəllə onu haqqı ona, ona göstərmişdi. O gördü ki, bəli, puta Ney, ne, istəyirəm ki bu ağlışı deyil. Allahu Əzə vəcəllə. Bunun içərisində bir haqqı axtarma, haqqa meyllilik olduğundan dolayı Allahu Əzə vəcəllə onu İslam ilə şərəfləndirdi. Və o o cür genişliyi, fərahlığı, zənginliyi hər şeyin tərk elədi. Zahirdə fəqrilik, kasıplıq, zəiflik görsənsə də İslam ona yönəldi yenə. Allah Rəsuluna getdi. Hətarivəyət onun evindən çıxanda deyir, bir torba bez parçasına paltarını bil almışdılar əlindən ya. Yani. Bir çöhönə bir şeyəs, bir anı fikirlədi o şəkildə Allah rəsulullahın yanında. Təbilan radiyallahu anh daşın altında əziyyət görməsinə baxmayaraq əhəd əhəd deyildi. Çünki hidayətin nuru, imanın nuru onun qəlbinə təzəllü elmişdi. Amma bir Yasin radiyallahu anhın anası, atası, özü zulmün altında olmasına baxmayaraq onlar imanlarından dönmədilər. Məkkədə həmişə çətin vaxtda, çətin zamanda sağlam insanlar yetişir və böyük işlər də çətin zamanlarda ortaya çıxır. Bəli bu gün genişlikdir deyəlim. Kimin münafıq, kimin mömin olduğu tam olaraq ortaya çıxmır. Amma nə vaxtı ortaya çıxır? Sən əlin daşın altında qalanda, sənə ölümü ilə təhdid olunanda, o zaman sağlamlar kimdir, münafıqlər kimdir? O zaman ortaya çıxır. Və Məkkədə çətin nə idi? Münafiqlər olsa yaxın gəlmirdi. Yəni adam deyir, lazımdırmı ki, məəlimi daşıma altına qoyum? Mən sağlam həyatım yaşayıram. Lazımdı ki, müşriklər kəfirlər mənə əziyyət eləsin. Amma möminlər, yəqin ki, şəxsli iman eləyənlər, bəli iman eləyirlərdi. Fərq eləməzdil onlar üçün. Öləcəklərimi qalasdılar. Onlara əsas olan nə idi? Haqq idi, haqqın uzalmağı idi. Və bundan dolayı Məkkədə yox idi münafiq. Məkkədə üründə. Mədinədə də artıq başlayır bu yəni nifaq. Mədinədə başlayır genişliyi olandan sonra. Öz mənfəətləri üçünməyə başlayanda artıq orada bəli başlayır bu nifəklik. Ve Allah tələb buyurur ki, munafiqlər üçün vələhum azabun alehim bima kanu yakdibun. Vələhum azabun aleem. Onlar üçün əlim verici, çox şiddətli bir azab var. Nədən dolayı? Bima kanu yakdibun. Yalanlarından dolayı. Biz də möminlərdən ehteyanlar yalan da yerə dediklərindən dolayı. Yalan danışdıqlarından dolayı. Allah tələb buyurdu. Və iza qila lahum la tufsidu fil ardi. Onlara değildiyi zaman yer üzərində fəsad çıxartmayın. Yer üzərində pozğunçuluk çıxartmayın. Və İbnə Məsubbir rədiyəllahu təyyir ki, "Əl-fəsadü fil-ardı əl-küfr". Yəni zənnəfəsad küfrdür. Yəni əslində fəsadin yer üzərində fəsad nədir? Küfr. Küfrün yayılmağı, İslamın aşağı görülməyi, İslam əhillərinə önlərin açılmaması, onların daha da sıxışdırılmağı nədir? Yer üzərində fəsaddır. Əgər kim İslamın qarşısını kəsirsə, küfrün yayılmasına səbəb olursa, Allahə yer üzərində isyan olmasına səbəb olursa, Bu yer üzərində fəsad çıxarmaq deməkdir. Və <laughs> davam eləyin ki, İbn Məsrudəyə Allahu an. Vəl əməlu bil məəsiyyəti. Yer üzərində günah işləmək fəsaddır. Kəman əsəllah faqat əfsədə fil ardı. Kim Allahın isyan elisə yer üzərində fəsad çıxardır. Kim içki satırsa yer üzərində fəsad çıxardır. Kim içkini daşıyırsa yer üzərində fəsad çıxardır. Kim içkini kassada satırsa, yer üzərinə fəsad çıxartdır. Kim içkini vitrinə, vitrinə qoyursa, yer üzərinə fəsad çıxartdır. Kim loto, bu oyun kartlarının şahizlərini satırsa, bu yer üzərinə fəsad çıxartdır. Kim Allah'a və Rəsuluna isyan olan məclislər açırsa, bar olsun, başqa-başqa. İsyana müxalif olan məclisə qurursa, bu yer üzərinə fəsad çıxartdır. Və Allah təala buyurur ki: "O izən qiləhəm la tufsidū fil-ardı. Yer üzünə fəsad çıxartmayın." Onlar nə edirlər? Qalū innemā naḥnu musliḥūn. Xeyr, biz ancaq yer üzərinə biz islah eləyənlərik. Qalū innemā naḥnu musliḥūn deyirlər. Allah təlimi buyurur. Diqqət eləyin deyir. Onlar yer üzərində fəsas çıxardanlardılar. Amma onlar özləri bunu hiss eləmirlər. La yeşvaranlar. Onlar bunu hiss eləmirlər. Və İslamın xarizində olan, Allahın və Rəsulununə mukhalif olan hər əməl, hər iş yer üzərində fəsas çıxarmaqdır. Bu yer üzərinin üzərində pozğunculuqdan başqa bir şey deyildir. Adamlar hürriyyət deyə, özgürlük deyə, sərbəstlik deyə asılmağa, səsılmağa təşviq eləyirlər. Mömin bazımız örtülü, başı örtülü, üzü örtülü abada Adamlar ona lağ eləyir. Beləzə niyə bu köləlikdir? Xeyr, əksinə bu hürlükdür. Əksinə soyunmaqdır köləlik. Bəli bu gün baxırıq, bütün obyektlərə çalışırlar ki, xanımları qoysunlar. Özdə açıq saçıq, gözəl olanı. Bəli bu gün günümüzdə köləlik yoxdur. Yəni köləni pulla satma, alma hal-hazırda yoxdur. Amma fərqli köləlik var. Bu gün fərqli qadınlar fərqli olaraq kölə kimi istifadə eləyirlər. Hər yerdə onlar kölə kimi istifadə eləməyirlər. Xeyr, amma İslam nə deyir? Qadının yeri evdir. Hür qadının yeri evidir. Onun çöllə bayırda Orda birdə işləmək deyil. Və Allah təala buyurur: "Və izəqilələhum əminu kəma əmana nnas." Onlara deyildiyi zaman ki, iman eləyin. Allah'a yönəlin. Allahın huzurunda səcdə eləyin. Yer üzərində nəfəsə çıxartmayın. Amma onlar təkcəbürlülərindən, dünya onları elə cibirləndirib ki, onların bahalı maşını, işi, nəyləri, nəyləri, bunlar o hala gətirib ki, onlar nə deyəllər? "Qalu ənu'minu kəma əmana sufaha." O ağlısı insanlar iman elədiyi kimi, o ağlısı insanlar məstə yığıştığı kimi o ağızsız insanlar özlərinə nisbət eləyir kimi səfehlər bizdənmi onlar kimi olaq deyir. Dalu anu kəma əmanə səfəhāt deyir. Allah tənnə buyurur ancaq əksinə səfih olanlar axmaq olanlar onların özləridir. Ağızsız olanlar onların özləridir. Niyə? Çünki onlara axirətdə heç bir fayda verməyən dünya mənalıcəm eləyir. O İslamı seçib də həm axirətini, həm də dünyasını xoşbəxt olmağı tərzih eləmir. O İslamı üst sevinmək ilə həm dünyasını, həm də axirətin bədbəxtdir. Ağıllı kimsə kimdir? Həm dünyası üçün, həm axirəti üçün çalışan adamdır. Çünki adam bu dünyaya gözünü yumanda onun özü ilə heç bir şey aparabilmir. Sadə apardığı əməli olur, əməli. Ağıllı insan kimdir? Həm bu dünyasını, həm də axirətin abad edən. Amma səfə insan kimdir? Sadə bu dünyası üçün çalışıb axirətin viran edəndir. Və dünya həyatı onsuz da çox qısadır yəni. Və ölüm insana ən yaxın olan bir şeydir. İnsan öldüysə artıq Onun qiyaməti qopdu deməkdir. Və Allah təala buyurur munafiqər haqqında. Və bu saydığımız hamı munafiqlərin sifətləridir. Və izələqul-lizin əmənə. Onlar möminlər ilə, iman edənlər ilə qarşılaşdıqları zaman nə deyəllər? Qalu əmənə. Biz də iman gətiririk. Biz də sürük Allahə iman edirik. Biz də axirətə iman edirik. Məsələn belə deyəllər. Amma və izələv ilə şeyatīnəh. Onlar öz şeytanlarının yanına. Hətta bəzi mufəssirlər burada şeytanlar qəsdid, yəhudiləri qəsd edirlər. Öz şeytanlarının yanına getdikləri zaman öz yanaşmaların yanına getdikləri zaman, varlı şəxslərin yanına getdikdə isə zaman nə deyirlər? Qalu <laughs> innemə nahnu mustəhzi'un. Biz sad onları onlarla lağ eləyirik. Onları məsxərəyə qoyuruq deyirlər. Halbuki bu tərəfə gələn gəlsin öz işləri ilə məşğul olsunlar. Onlar boş bir kərə adamlardır. Amma Allah taala buyurur, <laughs> Allah yəstehzi'u bihim. Əksinə Allahu Azza ve Calla onların istihza iləyir. Əksinə Allahu Azza ve Calla onların bu əməllərinə qarşılıq İstehzalarına qarşılıq axirətdə onlara ələn verici bir əzab hazırlayıbdı. Və yemudduhum fitu yanihim ya'mahun. Və bəraxış onlara tuyanlarında, küfrlərində, nifaqlarına daha da dərinləşsinlər. Ki axirətdə onların əzabı daha da artsın. Bəli bu gün bəlkə düşünə bilərik. Niyə Allahu Əzza və Cəlla Yahudiləri yerin altına batırmır? Onlar günahsız uşaqları, südəmər uşaqları qətl edirlər. Mömin bazları dul buraxırlar. Ataları, anaları evlatsız buraxırlar. Evladları yetim buraxırlar. Nə görə Allah عز وجل bunları anidən bir əzab göndərmir üzərinə? Nə görə Allah təala onları yer üzərindən silmir? Hani Allah عز وجل mərhəmət sahibidir. Və Allah sələ bu suala cavab verir. Və mudduhun fi tuğyanihim <laughs> ya'mun. Buraxır ki, onlar bu fəsadatlarında, bu küfrlərində daha da dərinləşsinlər ki, axirətdə onların əzabı daha da şiddətli olsun. Allah təala buyurur: "Uleyke llezine ishtaravud dalalata bil huda." Bunlar bu münafıqlər, bu kafirlər, bu zalimlər hidayəti satıb da onu yerinə dalaləti aldılar. Axirəti satıb da onun yerinə dünyanı aldılar. Haqqı satıb da onun yerinə batili aldılar. Onların axirətdə heç bir payı olmayəsi də, sözü onların payı heç bitməyən bir əzab olasıdır. Artdıqça artan, heç azalmayan bir əzab olasıdır. Elhamdülillah ki biz axirəti dünyamıza Hidayeti, qarşı satmadıq. Hidayəti dalalətə qarşı satmadıq. Elhamdülillah ki biz haqqı batıla qarşı satmadıq. Bu da Allah'ın büyük bir nimetidir. Allah Teala buyurur: "Ve in nimet ni'metallahi la tuhsuha." Allah'ın üzerinizde olan nimetleri saymaya onun onu sahip bitirebilmezsiniz. Onu hayatı ile bilmezsiniz. Ve Allah Teala buyurur: "Müminler o şahslardır ki Allah'ın ayetleri onlara okuduğun zaman onların imanları artar." biz de bugün Allah'ın ayetlerini okuduğumuz, anlamaya çalıştığımız Anladığın zaman Allah şükreyi elhamdülillah Allah Teala bizleri bunlardan elemedi. Ve Allah Teala hakkı bize gösterir. Ki bugün dünyanın Tutufta, axiri tərk edeyənləri çox eləm bir-birincə əzab və bir, bir, bir xüsran gözləyir onları. Fəmərə bihəcəratuhum bir. Onların ticarətləri onlardan heç bir qazanç verməyisidir. Onların, onların ticarətləri karlı ticarət deyil. Onların ticarətləri xüsran içərisində olan bir ticarətdir. Və məkanu muftadin və onlar da hidayət tapası deyil, hidayət üzrə değillər. Onlar dalalat üzərindələr. Onlar haqq üzrə değillər. Onlar dalalət üzərindədirlər. Və mekanu muhtadin. Bu Allahu Azzə və Jəllanın Bəqara surəsinin 2-ci səhifəsində. İnnellezine kəfəru səvaun əleyhim əzərtəm əm ləm tündirəhum lə yəminun. Oradan ta səhifənin sonuna qədər Və mekanu muhtadinə qədər Allah Taalanın bizə qısa olaraq, xülasə olaraq anlattığıdır. Xüsusi təfsir kitabları var ki 30 ciltdir. Fəhrədin nazimin ki 11 cilt, 18-ci cilt. Əlusiyin ki 30 cilt. Yəni bir ayəti səhifələrdə anladanlar var. Allahın ayələri nə qədər aslısa da axırına yani çıxılması mümkün, çünki həqiqi mənasını bilən Allah Aziz və Cəll. Sadəcə biz bu gün belə o şəkil bir üz bir qismindən o şəkildə getdik. Fə inşallah belə yavaş-yavaş, belə alıştıra-alıştıra inşallah daha yan daha dərinləşdirəcək Allah nəsə. Allah Aziz və Cəll bizə iştdiyimizi əman eləməyi, bizi həqiqi şəkildə iman eləmə elyenlərdən eləsin. Ki Allah azze bir ve özünden nifak alameti olanlardan muhafaza etsin. Ki Allah Resulü buyuruyor ki nifak öyle bir şeydi ki karışkanın ay sesinden daha gizlidir. Kalbe girer insanın haberi olmaz. Ama eğer der, adam bu dağını okuyarsa Allahümme inni a'udu bika min an uşrika şey en na'lamuh ve nestağfiruka lima la a'lamuh. Ey Rabbim Allahümme inni a'udu bika min an uşrika şey en Ey Rabbim sana bildiğim şeyi sana şerik koşmaktan sana sığınırım. Ve bilmediğim şeyi de eğer sana şerik koşmuşsanız bilmeyerek bundan dolayı səndən istighfar diləyirəm. Bundan dolayı səndən bağışlanma diləyirəm. Və bu cəm şəkildə də olar. Allahım, inni na'udzu bika na gətirəndə cəm, yəni bir sənə sığınırıq. Min ennuşriki şeyen na'lemu. Biliftə sənə şərik olmaqdan sənə sığınırıq. Və nestağfiruka limə la na'lemu. Bilmaddi məşəllərdən də səndən bağışlanma diləyirik. Yəni bu danı oxuyan adamla eşikdən yəni bərik olar. Allah onu muhafizə eləyər, yəni. Və eyni şəkildə məsələn əgər adam bir əməldə qəlbinə riya gəlibsə, namazda mı, Quran oxuyandamı, bitirəndən sonra bu duanı oxumağı onun üçün gözəldir. İnşallah bu ona kəffarət olar. Və ya namazın sonunda təşəhhüd səlləvarəkrəbənəna oxuyana oxu buu eyni şəkildə oxumaq ən şəkilli olar, yəni. İnşallah elə şü, yəni bunu inşallah inşinasdıraq. Gələn dərsimizdə də de inşallah bir səhifə davam eləyəcəyik onun əsnasında.